Televiziya sayəsində də bu daha çox bəzən sənət adamları Tərlan və Ceyhun, siz bunu daha yaxşı bilərsiniz düşünürəm. Sizə də mane olanlar çox olur, yaradıcılığınıza, qarşınıza keçməyə çalışanlar, hətta belə toy məclislərinizi belə əlinizdən almağa çalışanlar çox olur. Amma hər dəfə sənət adamları ilə söhbət edərkən onlar düşünürlər ki, elə bunların həyatındadır bu. Siz bilmirsiniz televiziyada nələr var. Bəli. Mən bir daha söz deyim, o fikir bizə uyğun olaraq, ümumiyyətlə, heç kim heç kimin çörəyinə bahis ola bilməz. Yəni, neyini eləsin, əgər bugün Allah o ruzunu sənə üçün yazıbsa, yəni, hansı maniyə qabağıva çıxır çıxsın, mütləq o ruzu gəlib öz ünvanına topasın. Yəni ki, bugün Allah onu sənə üçün yazıbsa, inan Allah'a elə olub ki, dəqiq 100% danışdığımız hansısa bir işin dalı ilə gedirik, deyək də məclisə gedirik ki, artıq hazırlaşmışıq o məclisə gedək. Başqa yerdən də iş götürməmişik, hətta beh də almışıq, hansısa bir səbəbdən zəng gəlir ki, bu məclis alınmadı. Daha biz də beh almışıq, heç nə demirik, məsələndən də kollektiv olaraq şəkildə gedirik, tutaq ki. Baxma da, istər-istəməz insanlarda bir aura yaranır ki, amma sonradan xəbər gəlir çatır ki, o məclisi idarə eləyən, sən demək, artıq başqa adamlardır. Yəni, düzdür, mən onsuz da toya param müğəyyəni kimi deyiləm, amma bizim də öz kollektivimiz var da, yəni belə deyək, mənim özümün də öz kollektivim var ki, onlarla bir yerdə, onları göndərirəm iş başına, özüm də gedib orada yarım saatlik, bir saatlik çıxışımı eləyirəm, onlar təzədən məclisi idarə eləyirlər. Sözümün canı nəyə gətirmək istəyirəm? Gözləmədiyim başqa bir yerdən elə bir zəng gəlib ki, ondan da daha uğurlu, ondan da daha yaxşı olub oradan, yəni belə deyək də, xeyir tərəfi. Amma o insanlar, mən onu deyim ki, valla heç nə əldə eləmirlər. Mən qətiyyən o şeyə getməmişəm. Ən sevmədiyim sənət adamda olsa, yəni sevmədiyim konkret olaraq ki, bu adamın üzünü görmək istəmirəm. Belə bir adam da olsa, onun məndən nömrəsini istəsələr toyla, məclislə bağlı. Özümdə də olmasa zəng eləyəcəm, kimdənsə tapacam ki, onu istəyirlər. Mən də eləyəm. Yəni, bunu istəyirlər də, bu insanı əgər istəyirlərsə, qoyub geçsin çörəyini qazansın. İndi bizim o şəxsi münasibətlərimizin onun qazandığı qazancıya heç bir aidiyyatı yoxdur. Və kiməsə baxıb qiymət deməyi də sevmirəm. Bir də görürsən, kimsə soruşur sənlə ki, tutaq ki, bir zəng eləyirik hansısa bir sənət yoldaşıma, deyirəm, filan yerə sənə toya istəyiblər bizdən. Bəs qiymət də danışaqdır. Sən deyir, nə qədər danışmısan? Əşi, sənin evi lazım deyir, mən nə qədər danışmışam. Qiymətin nədir, onu deyirəm. Yəni, mən də sevmirəm ki, məsəl üçün, kimsə öyrənim, məsəl üçün, bu o qiymətə gedir, mən niyə aşağı gedirəm? Mənim hörmətim, şanım, şöhrətim bəlkə ondan az döyür ki, mən niyə, məsəl üçün, ondan aşağı qiymət deməliyəm və yaxud yuxarı qiymət deməliyəm? Nədirsə, onu deyirəm. Reallıq nədirsə, mən hər dəfə deyirəm bu sözü, yəni, efirdə olan insan, yəni, nəinki efirdə, yəni, ümumiyyətlə də bu hansısa bir sosial şəbəkədə özü ilə bağlı çəkilişlər eləyən insanlar doğrudan da orada necədirlərsə, reallıqda da elə olsunlar. Yəni elə reallıqda baxırsan ki, tamam başqa adamdır, efirdə çıxır, olur mələk cildində, olmaz da, yəni nə sən o ol.